İsrailin İstanbulda yerləşən baş konsulluğuna silahlı hücum nəticəsində 3 nəfər zərərsizləşdirilib, onlardan biri yaralı olaraq ələ keçirilib. Əməliyyat nəticəsində 2 türk polisi də yaralanıb, yüngül xəsarət alıb. Hazırda həmin ərazidəyik, Beşiktaş rayonunun Levent bölgəsində, burada sıx ofislərin, iş mərkəzlərinin yerləşdiyini bilirik və hazırda həmin ofislərdə çalışan işçilər təxliyə olunur. İlkin rəsmi açıqlamada bildirildi ki, bu silahlı hücumu təşkil edən şəxslər dini qruplaşmalara mənsub insanlardılar və hücumun təfərrüatları araşdırılır. İstanbul valisi Davud Gül isə bildirdi ki, bu yüksək ehtimalla bir təxribatdır. Hadisə baş verdiyi andan etibarən İstanbul nəqliyyatında xüsusilə sıxlıq yarandı və bir anlıq bütün ictimai nəqliyyat, həm qatar, həm dəniz nəqliyyatı demək olar ki, dayandı.